Xarici xüsusi xidmət orqanları tərəfindən əməkdaşlığa cəlb olunan bir nəfər Azərbaycan vətəndaşı saxlanılıb, 6 nəfər isə şübhəli şəxs qismində müəyyənləşdirilib. Eyni zamanda narkotik qaçaqmalçılığı ilə məşğul olan 14 mütəşəkkil cinayətkar dəstə zərərsizləşdirilib. Bu barədə Dövlət Sərhəd Xidməti rəisinin müavini general-leytenant Abbas Xəlilov sərhəd xidmətinin yaranmasının 103-cü il dövrünə həsr olunan tədbirdə məlumat verib. Xidmətin fəaliyyətindən və 44 günlük vətən müharibəsində göstərilən şücaətdən bəhs edən filmin nümayişindən sonra rəsmilər jurnalistlərin suallarını cavablandırıb. Konfransda Ermənistan-Azərbaycan sərhəddi, pandemiyayla əlaqəli quru sərhədlərdəki vəziyyət və digər məsələlərə aydınlıq gətirilib. 10-12 yaşlı Nazirlər Kabinetinin 20 iyul 2022-ci il tarixli 232 nömrəli qərarına uyğun olaraq dövlət sərhədindən buraxılış məntəqələri fəaliyyət göstərir. Biraz daha açıq desək, yük nəqliyyat vasitələrinin hərəkətində hər hansı bir məhdudiyyət tətbiq olunmur. Bugünkü gün əcnəbilərin quru sərhədlərindən öz ölkələri istiqamətində çıxışlarına məhdudiyyət tətbiq olunmur. Lakin həm Azərbaycan vətəndaşlarının giriş çıxışı, əcnəbilərin də ölkəyə girişi yalnız hava nəqliyyatı vasitəsilə həyata keçirilir. Naxçıvanla bağlı olan məsələyə dair eyni qərar orada da qüvvədə olmuşdu. Anklav, yəni 7 kəndlə bağlı öncə qeyd edildiyi kimi bu məsələlər delimitasiya prosesinin mövzusudur. Dövlət sərhəd xidmətinin aidiyyəti vəzifəli şəxsləri həmin proseslərin iştirakçısıdırlar. O proseslər bitdikdən sonra təbii ki, ikinci mərhələdə demarkasiya işləri həyata keçiriləcəkdir. Həmin demarkasiya işləri yerinə yetirildikdən və dövlət sərhəd xidməti qarşısında qoyulacaq bütün tapşırıqlar o istiqamətdə icra olunacaq.